Gırh il sonra İmran indiki yaşından 11 dəfə böyük olacaq. Bəs hal-hazırda İmranın neçə yaşı var? Bunu əvvəlcə özünüz etməyə çalışın. Gəlin indi birlikdə bunu tənlik şəklində yazmağa çalışaq. İlk öncə məchulun nə olduğunu tapaq. Bizim məchulumuz hal-hazırda onun hansı yaşda olmasıdır. Mən x-dən istifadə edəcəm. Biz həmişə x-dən istifadə etməyi sevirik, lakin biz nəyi x ilə işarələdiyimizi bilməliyik. Gəlin İmranın indiki yaşına x deyək. X onun indiki yaşıdır. İndi biz onun 40 il sonra neçə yaşının olacağını necə bilə bilərik? 40 il sonra onun yaşı indiki yaşı + 40 olacaq. Elə isə gəlin yazaq beləliklə 40 il sonra İmran x + 40 yaşında olacaq. + 40. Lakin onlar bizə başqa məlumat da veriblər. Bu onun indiki yaşını tapmaq üçün kifayət deyil. Lakin deyilir ki, 40 il sonra İmran indiki yaşından 11 dəfə böyük olacaq. Beləliklə, bu x + 40x-dən 11 dəfə böyük olacaq. 40 ildə o indiki yaşından 11 dəfə böyük olacaq, elə isə bu vurulsun 11 olur. X-i 11-ə vururuq və 40 il sonra neçə yaşında olduğunu alırıq. Elə isə gəlin bu tənliyi yazaq. X vurulsun 11. Yəni 40 il sonra indiki yaşından 11 dəfə böyük olur. İndi biz kiçiyi sadə bir tənlik quracağıq. Biz sadəcə x-i tapmalıyıq. Elə isə gəlin bütün x-ləri sol tərəfdə yazaq. Burda sağ tərəfdən daha çox var. Mənfi ədədlərin qaçmağa çalışsaq, ona görə də bütün x-ləri bu tərəfə yazaq. Əgər sağ tərəfdə x görmək istəmiriksə, x çıxa bilərik. Lakin bilirik ki, bunu sadəcə sağ tərəfə də bilmərik. Əks təqdirdə bərabərlik pozulur. Bunu sol tərəfə də edək. Beləliklə, sol tərəfdə 11-dən birini çıxanda 10 qalır. Beləliklə, alırıq ki, 10x = x - x0 edir. Bu tam ədəddir, 40-a bərabərdir. Bunu beyninizdə həll edə bilərsiniz, lakin gəlin yazılı edək. Əgər biz burada əmsalın 1 olmağını istəyiriksə, ona bölməliyik, lakin bunu hər iki tərəfdə etməliyik. Beləliklə biz alırıq ki, x = 4 yaş. x = 4. İmranın indi neçə yaşı var sualına bizim cavabımız onun 4 yaşında olmasıdır. Gəlin bunu yoxlayaq. Əgər onun indi 4 yaşı varsa, 40 il sonra onun 44 yaşı olacaq və 44 də 4-dən 11 dəfə çoxdur. Bu 11-in vuruluğudur, deməli həllimiz düzgündür.